Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Yanvar ayından Qazaxıstanda Rusiya telekanallarının, o cümlədən birinci kanalın yayımının dayandırılması iqtisadi səbəblərlə bağlıdır. 2024-cü il üçün müqavilə yerli operatorun borcuna görə bağlanmayıb, oxu 24. Com xəbər verir ki, bu barədə birinci kanalın Ümumdünya Şəbəkəsi ASN-in Qazaxıstandakı rəsmi nümayəndəsi İrina Kalaşnikova məlumat verib. Qazaxıstanın Vlast nəşri Kalaşnikovadan stat gətirir. Biz 2024-cü il üçün konsensus əldə etmədik, ona görə də müqavilə bağlanmadı, əsas səbəb. Operatorun müəlliflik hüququ sahibinə borcudur. Bununla əlaqədar olaraq, televiziya kanallarının yayımını dayandırmağa məcbur olduq. Bundan əvvəl Qazaxıstanın televiziya və radio yayımı sahəsində milli operatorunun tərəfdaşı olan ƏKAZ Teleradio ASC operatoru TÜCOM yanvar ayından etibarən bir sıra Rusiya televiziya kanallarının pay televiziyası və internet televiziyasının yayım şəbəkəsindən çıxardığını bildirmişdi. İnformasiya gündəmi olan kanalların sayının azaldılması.